Salam hörmətli və dəyərli kanal seyircilərimiz. Xırdalanda 119 nömrəli marşrutun yaxınlığında Xəzinə Palasının yaxınlığında gözəl iki otaqlı tam təmirli həyət evimiz satışa çıxıb. Zəhmət olmasa video sonuna qədər izləyin ki, mənzil haqqında tam ətraflı məlumat ala biləsiniz. Hal-hazırda olduğum yer evin həyətidir. İndi isə keçək evin içərisinə. Bura koridordur. Burada sanitar qovşağı yerləşir. Gördüyünüz kimi geniş sanitar qovşağı var. İki otaqdan ibarətdir. Kupcalıdır. Sənədləri tam qaydasındadır. Bura koridordur. Burada qonaq otağı yerləşir. Dostlar, qeyd edim ki, evin qaz, su, işıq daimidir. Kombi xətti də çəkilib, sənədi kupçadır. Qiyməti isə 29.500 manatdır. Bura qonaq otağıdır. Burada yataq otağı yerləşir. Bura isə mətbəxtdir. Evdə hal-hazırda tamamlanma işləri gedir. Yəni tam təmir olunub, tam təmirli formada sizə təhvil veriləcək. Dostlar, bir daha təşkil edirəm. Xırdalanda Xəzinə Palasının yaxınlığında, Avropa qapılarının yaxınlığında iki otaqlı tam təmirli həyət evimiz satışa çıxıb. Bura evin girişidir. Burada isə kombi xəttinin yeridir. Qazın da yeri buradadır. Avropa qapılarının yaxınlığında yerləşir ev. İki otaqdan ibarətdir. Kupcalıdır. Tam təmirlidir. Qiyməti isə 29.500 manatdır. Belə dostlar, evdən bu qədər. Kanala abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən xəbərdar ola bilərsiniz. Videonu bəyənib öz fikrinizi rəy bölməsində yazmağı unutmayın. Bizi Instagram səhifəsindən izləməyi unutmayın. Sağ olun.